Kremlə hücuma görə cavabdeh olanlar tapılacaq və Moskvanın sərt cavab tədbirləri ilə üzləşəcək. Bu barədə Rusiya Xarici İşlər Nazirliyinin bəyanatında qeyd olunur. Kremlin açıqlamasında isə bildirilib ki, pilotsuz uçuş aparatları ilə zərbə endirmək qərarı Kiyevdə deyil, Vaşinqtonda qəbul olunub. Daha əvvəl isə Ağ Ev insidentə münasibət bildirib. Kremlə pilotsuz uçuş aparatları ilə edilən hücumla bağlı xəbərə reaksiyalar gəlməkdədir. Ağ Ev Moskvanın insidentdə Kiyevi ittiham etməsindən xəbərdar olduğunu bəyan edib, lakin bunu təsdiqləyə bilmir. Biz bu məlumatlardan xəbərdarıq, lakin hazırki məqamda onun həqiqliyini təsdiqləyə bilmərik. Buna görə də spekulyasiyaya girmək istəmirəm. Bu münaqişənin başladığı ilk gündən Birləşmiş Ştatlar şübhəsiz ki, Ukraynanı öz sərhədlərindən kənarda zərbə endirməyə təşviq etmir və ya icazə vermir. Buradan biz bunu çox açıq şəkildə bildirdik. Kiyev də ittihamları rədd edib. Ukrayna prezidenti Volodimir Zelenski buna belə aydınlıq gətirib. Hər şey çox sadədir. Rusiya qələbə əldə edə bilməyəcək. O artıq öz cəmiyyətini motivasiya edə bilmir. Əskərlərini belə asanlıqla ölümə göndərə bilmir. Onun döyüş meydanında qələbəsi yoxdur. Dünyanın dırnağı arası ikinci ordusu məğlub olub. Onlar Ukraynanı işğal etməyə qadir deyillər. Rusiyalı ekspertlər hücumun Kremlin özü tərəfindən təşkil olunduğu ilə bağlı irəli sürülən iddiaları əsassız hesab edirlər. Mən inanmıram ki, bu Kremlin özü tərəfindən yaxşı təşkil olunmuş aksiyadır. Ola bilsin, bu Kremldəki hansı qüvvələr tərəfindən edilib, hansı ki, bu barədə digərlərinə bildirməyiblər. Bu ola bilər. Mənə elə gəlir ki, bu, təhlükəsizlik qüvvələri arasında bir növ çəkişmədir. Bəs Moskva sakinləri bu barədə nə düşünürlər? Bununla bağlı fikirlər fərqlidir. Bir qədər narahat oldum, amma bu təşviş deyil. Biz çətin günlər yaşayırıq. Əgər söhbət terror haqqından gedirsə, düşünürəm ki, bu insanları qorxutmaq cəhdidir. Cavab olmalıdır. Dərhal və sərt. Rusiya Təhlükəsizlik Şurası sədrinin müavini Dmitri Medvedev isə Ukrayna prezidenti Volodimir Zelenskini fiziki olaraq zərərsizləşdirməyə çağırıb.